Ay Gülxanım, otumuz, Gülxanımı izləyirsən də. Gülxanımı izləməmək olar. Gördün Gülxanım, hər kəs səniz gəl bura. Nə gözəl geyinmişsən. Ay qız. Bu bir müğənni var, o müğənninin geyim paltarındandır. Kim o müğənni? Bəs mən dünənləri canlıda bunu görəndə dedim ki, bunu geyinmə, niyə geyindin? Dedin yox, aşkına oğlum, sən özün dedin. Mən xeyr, mən dedim, bura çıxdı, dedin bir yox, şey. Yox, elə bir şey, mən... Necə? Dedin canlı efir... Ay qız, sən dediğin sözləri unudursan, Canlıda dedin ki, mən nəsə geyinəcəm, altdan görünməyəcək. Yox, xoş qadın qanım, yoxdur, mən ona aid bir şey mağazada da yoxdur, elə bir şey. Bəyəndin, hə? Yox, səni belə sevmədim. Xahiş edirəm. Bizim Aynurə, görün orada mənim evdə qara nəyim varsa bunu bağla. Bunu bağlayın, bunu istəmirəm. Dünən canlıda da demişdim. Sən elə deyə bilərəm. Nətər eləyə bilirsən? Elə də, bunu yuxarı elə də, qatdala. Elə görünməsin. Ay, bu çəkmə aşağı bu. Yox, xoşqadım, mən düzəldim də elə qatdalıyam. Yəqin güzəl, düz deyil. Yox, hey, düz deyil, mən düzəltmişim, deyən. Belə qalsın. Hay səni, Gülxanım mənim başıma axı bir müsibət aşmasa yaxşıdır. Bir şey görmürüz. Siz yaxınsınız ona görədir. Biz heç nə görmürüz. Bu Mənzurə gəlsin görüm. Mənzurə gəlsin. Amma bu müğənnilərdən geyim mükəmməldir. Çox gözəldir. Möhtəşəm bir geyimdir. Tuflisi də gözəl, hər şey özü də gözəl. Özü də gözəl. Özü də, deməli, hamı Gülxanımın geyindiyi paltarlardan geyinir. Tanınmış insanlar, baxın siz, araşdırma aparın. Gülxanım hansı paltarı geyinirsə, bir çox tanınanlar gedirlər Gülxanımın aldığı, geyindiyi paltardan geyinib efirə çıxırlar.